NATO dövlət və hökumət başçılarının Brüsseldə keçirilmiş zirvə görüşünün yekun bəyanatnaməsi qəbul edildi. Bu dəfə əvvəlkilərdən fərqli olaraq Cənubi Qafqaz, Azərbaycan-Ermənistan problemləri ilə bağlı yekun sənəddə heç bir məqama rast gəlinmir. Ekspertlərin fikrincə bu ondan xəbər verir ki, artıq NATO ölkələri problemin bitdiyinin fərqindədirlər. Onlar Azərbaycanın ərazi bütövlüyünü təmin etdiyini yeni reallıq kimi qəbul edirlər. Digər tərəfdən əvvəlki dövrün ə münasibətində fərqli olaraq bu dəfə ə, hər hansı bir dırnaq arası Dağlıq Qarabağ probleminin danışıqlar yolu ilə həll edilməsi ilə bağlı hər hansı bir fikir yoxdur. Bu onu göstərir ki, NATO ölkələri artıq Dağlıq Qarabağ probleminin tarixə qovuşduğunu və bu problemin Azərbaycanın özü tərəfindən həll edildiyini ə, qəbul edir və buna hörmətlə yanaşırlar. Düzdür, Ermənistan Və Ermənistanın müdafiəilə xarici də müəyyən dairələr çox istərdilər ki, Ermənistanın iddiasını işğaldan azad olunan torpaqlarla bağlı Ermənistanın xüsusi rəyini önə çəkərdilər. Ancaq bunların heç biri yoxdur. Və hesab edirəm ki, bu ilk növbədə Azərbaycanın artan nüfuzunu, Azərbaycanın öz problemini özü həll etməsinin bir daha göstəricisi hesab edilə bilər. NATO Əvvəldən də Azərbaycan ərazi bütövlüyünə dəstək ifadə edirdi. Buna baxmayaraq NATO-nun ayrı-ayrı üzvləri çox təəssüf ki, müharibə zamanı və müharibədən sonra müəyyən Ermərlərpərs mövqeydən də çıxış edirdilər. Amma onlar Ermərlərpərs mövqeydən çıxış etsələr də təşkilatın rəyinə təsir edə bilmədilər və təşkilat Son yekun sənədində bu məsələyə toxunmadı. Siyasi ekspertlərin fikrincə, zirvə görüşünün yekun sənədində Azərbaycanla bağlı bəndin olmaması ölkəmizin təşkilat üçün əhəmiyyətini azaltmır. Bu gün Azərbaycan NATO-nun aparıcı dövlətləri ilə Qarabağın bərpasında və digər sahələrdə uğurla əməkdaşlıq edir. Türkiyə isə NATO-nun əsas güclərindən biridir. Azərbaycanda yenə də ə beynəxah ritikli tədbirlər keçirilir. Azərbaycanla əməkdaşlıq etmək istəyən ölkələrin sayı artır. Azərbaycan işğaldan azad edilən ərazilərində ə bərpaçlılarında, quruculuq işlərində iştirak etmək istəyən xarici ölkə şirkətləri günü-gündən artır və bu şirkətlər çərçivəsində NATO-nun aparıcı ölkələrinin nüfuzlu şirkətləri üstünlük təşkil edirlər. Və sevindirici bir haldır ki, əvvəllər olduğu kimi NATO-nun fəaliyyətində Türkiyənin rolu Yenə də yüksəkdir. Türkiyənin bu və ya digər məsələsi diqqətə alınır. Türkiyə rəhbəri ilə görüşlər əvvəldən planlaşdırılır və bu zaman həm iki tərəfli məsələlər, həm də dünya məsələləri ciddi müzakirə mövzusu olunur. Azərbaycanın öz ərazi bütövlüyünü təmin etməsi, Azərbaycanın dağlıq Qarabağ problemini tarixin arxıcına göndərməsi bir daha göstərir ki, Azərbaycan öz haqqı qışında düzgün idi və bunu dünya olduğu kimi qəbul edir.